Azərbaycançılıq məfkürəsinin dərindən öyrənilməsi, geniş təbliği və hər tərəfli inkişafı Azərbaycan elitası qarşısında dayanan əsas vəzifələrdəndir. Bu barədə Prezidentin İctimai-Siyasi Məsələlər üzrə köməkçisi Əli Həsənov, milli lider Heydər Əliyevin siyasi hakimiyyətə gəlişinin 50 illiyinə həsr olunan tədbirdə bildirib. Prezidentin köməkçisi qeyd edib ki, nə qədər ağır və çətin olmasına baxmayaraq, Heydər Əliyevin 1990-1993-cü illərdəki fəaliyyəti öz xalqının milli azadlıq və müstəqillik uğrundakı mübarizəsinə qoşulması və mübarizə hərəkatına rəhbərlik etməsi dövrü Azərbaycan dövlətçiliyinin və milli tariximizin parlaq səhifələrini təşkil edir. Sonra Ulu Öndər sənədli filmi nümayiş olunub. Filmdə Azərbaycanın keçdiyi tarixi inkişaf yolu, o cümlədən Heydər Əliyevin ilk siyasi hakimiyyətə gəldiyi dövr və Azərbaycanda müxtəlif sahələrdə həyata keçirilən işlərdən bəhs edilib. Avangard hissəsinin təşəbbüsü ilə ümumilli liderin Azərbaycanda hakimiyyətə gəlişinin 50 illiyinə həsr olunmuş bu tədbir keçirildi. Gözəl filmin nümayişi oldu. Ümumilli lideri həsr olunmuş mahnının nümayişi oldu. Və bura yığışan, bu zala yığışan 500-dən artıq insan Azərbaycanın son 50 illik inkişafı, Azərbaycanın son 50 illik siyasi, ictimai, sosial həyatında baş verən hadisələrlə tanış oldular. Düşünürəm ki, ümumilli liderin ruhuna bu gözəl bir hədiyə idi. Azərbaycan tarixinin bilirsiniz ki, bütün son 50 illi onun adı ilə və onun siyasəti ilə bağlıdır. Ümumilli liderin qurub yaratdığı və bizə ərmağan etdiyi Azərbaycan bugün yaşayır, uğurla inkişaf eləyir və onun varisləri ümumilli liderin kursunu davam etdirir.